Çıxım gedim. Yalvarıram. Mən əzizim. Bırax məni. Bırax məni çıxıb gedim. Aç qəlbinin qapısını açar ver. Açıb gedim. Bir sevdanın izləri belə asan silinməyir. Hey baxıram yollarına. Orada yusam görünmür. Sənsizliyin hər anının hesabını soracağam. Ayrılığın əzabında mən səninlə yanacağam. Qəhrolası, yazıq könlüm səni gözlər, səni istər. Mənim qəlbim əsir düşüb, azadlığı səndən istər. Gör başıma gələn nədir bu sevdanın yollarında. Qocam verin, sevə-sevə, aşiqimin qollarında. Ya sev məni dəli kimi, ya da öldür eşqin ilə, ya da bırax, ürəyindən çıxım gedim. Sevginlə, eşqin ilə, yalvarıram, mən əzizim, bırax məni, bırax məni çıxıb gedim. Aç qəlbinin qapısını, açar ver, açıb gedim.